Bugün Sumqayıt Cənubi Qafqazın sürətlə böyüyən, gözəlləşən ən müasir şəhəridir desək yanılmarıq. Hazırda həmrəli şəhəri olan Sumqayıt müasir infrastrukturu, qabaqçıl texnologiyaları, mədəni məişət şəbəkəsi olan coğrafi məkana çevrilib. Bu diyar sözün həqiqi mənasında sürətli yüksəliş yolu keçərək tərəqqi edib və ən müasir şəhərə çevrilib. Mübaliğəsiz deyə bilərik ki, indi Sumqayıtı Avropanın gözəl şəhərləri ilə müqayisə etmək də olar. Ancaq təəssüf hissi ilə qeyd edə bilərik ki, bu gözəlliyə xələl gətirmək istəyənlər də az deyil. İndi sizə təqdim etdiyimiz bu video görüntüdə əxlaqsızlığı təbliğ edənlər və bunlara rəvac verənlərə rast gələcəksiniz. Şəhərin müxtəlif ərazilərində özlərinə şəxsi yuval quran dırnaqarası qəhrəmanların fəaliyyətini isə Sumqayıt Şəhər İcra Hakimiyyəti və Şəhər Polis İdarəsinin əməkdaşları son qoyub. Xüsusilə vurğulayaq ki, buradakı yataq otaqları kimi təqdim etdikləri yer isə əsil xəstəlik mənbəyidir. Əxlaqsızlıq yuvasında dəri zöhrəvi və müxtəlif yoluxucu xəstəliklərin baş qaldırdığı da açıq aydın görünür. Orta və gənc nəslin nümayəndələrini sözün əsil mənasında zəhərləyən bu məkanın fəaliyyətinə xitam verilməsini isə atılmış ən məqsədyönlü addım hesab etmək olar. Aidiyyatı qurumların birgə keçirdikləri tədbir nəticəsində şəhər ərazisində gəlir əldə etmək məqsədi ilə əxlaqsızlıq yuvaları aşkar edilib. Gecə saatlarında təşkil edilən reyd zamanı şəhərin Metallur küçəsinin və Bakı-Quba yolunun ərazisində əxlaqsızlıqla məşğul olan şəxslər saxlanılaraq məsuliyyətə cəlb olunublar. Həmin şəxslər barəsində isə Sumqayıt Şəhər Polis İdarəsində inzibati protokollar tərtib edilib. Gülbahar Məmmədova, Nizami Rəsulov, Elbrus İsmayılov, Dünya TV.